Xəzərdəyik, biz hər yerdəyik, gözləyin yolumuzu. Bir də gördünüz, qonaq gəlmişik, izləyin yolumuzu. Aytəkin gəlir, salam söyləyir, var evdəkilərə salam. Xoşdu halımız, sevinəkamımız, günümüz etsin davam. Hər vaxtınız xeyir olsun, dəyərli evdəkilərə salam verilişinin daimi tamaşaçıları. Bugün evdəkilərə salam verilişi yenidən efirdədir. Sevincəyəm, sağ olsun. Ağ çiçəyim özgülü ilə həmişə olduğu kimi final çayımız da təbii ki olacaq. Birazdan özüm dəmləyəcəm şəxsən. Amma bizim qonağımız elə bir xanımdır, elə bir sənətkardır ki, bu xanımı siz çox sevirsiniz, hörmət edirsiniz. Çünki çox az müddət ərzində bu xanımın bir dar günləri oldu ki, hansı ki dəyərli tamaşaçıları, sevənləri o xanımın yanında oldu. Biz də bu xanımın bu evində ilk dəfə qonaq olacağıq. Söhbət kimdən gedir? Hər birimizin sevdiyi gözəl bir sənətkar, Respublikamızın xalq artisti Könül Xasiyevadan. Getdik görək Könül xanım bizi kimlərlə necə qarşılayacaq? Arzu çoxdur ömrəm, mən olmayan da bir yerdəm. Arzu çoxdur ömrəm, mən olmayan da bir yerdəm. Dolananda gülşəni xatırlayasan məni. İlk dəfə səhnəyə hələ 1981-ci ildə təşkil olunan Gənclərin Ümumrespublika Baxış müsabiqəsində çıxıb və qalib olub. Sonradan Bülbül adına Orta İxtisas Musiqi Məktəbində xalq artisti Şövkət Ələkbərovanın tələbəsi olub. Könül Xasiyeva daha sonra isə təhsil alıb məzun olduğu Azərbaycan Dövlət Konservatoriyasında, indiki Musiqi Akademiyasında xalq artisti Arif Babayevin tələbəsi adını qazanır. Bir sözlə, xalq artisti nə az nə çox, 40 ilə yaxındır ki səhnədədir. Ölkəmizin bütün şəhər və rayonlarında, eləcə də Türkiyə, Almanya, Fransa, İsveçrə, İtaliya, İran, Rusiya və digər ölkələrin şəhərlərində iştirak edib. Dövlət tədbirlərində, ictimai tədbirlərdə, cəbhə və döyüş bölgələrində böyük konsert proqramı ilə çıxışlar olub. Yeri gəlmişkən geyimimə görə Las Vegasa həmişə olduğu kimi, saçma makyajıma görə isə Aman Studio, Günəlimə, Rəvanəmə təşəkkür edirəm. Ağ çayım da var olsun da, final çayları, dəyərli sponsorumuz sağ olsunlar ki, bizi əliboş göndərmirlər. Hazırıq, getdik. Salam, xoş gəldik Könül xanım, necəsiz? Nə gözəl. Biz artıq neçə aylardır ki, bax bu günü gözləyirik ki, Könül xanım bizi evində, mənzilində qonaq eləsin. Xoş gəlmişsiniz, sabah gətirmişsiniz. Mehriban xanıma təşəkkür edirəm. Allah can sağlığı versin, bax Mehriban xanımın verdiyi mənzildir. Heydər Əliyev Fondunun prezidenti, birinci vitse prezident Mehriban Əliyevanın tapşırığı ilə fond tərəfindən xalq artistinə hədiyyə olunan evdəyik. Evin girəcəyində bizi Könül xanımın göz oxşayan portreti qarşılayır. Amma bu hələ hamısı deyil. Veriliş boyu görəcəksiniz ki, evin demək olar ki, hər divarını xalq artistinin müxtəlif şəkilləri bəziyir. Xanım Könül Xasiyeva. 2000-ci ildə çəkdirmişdim bu şəkili. İlk böyük şəkilimdir. Bu şəkili 19 yaşım olanda mənim. Aha. Tələbə yoldaşlarım, qrup yoldaşlarım konservatoriyada özümə aparıblar məni. Dedilər, bir şəkil almaq istəyirik. Seç. Mən də bilmirəm ki,
Bunlar mənim ad günümə öz zövqümdən hədiyə alırlar. Ne anlam verir o? Orada desə mənası. Orada hə mütləq. Baxın, görürsüz saçlarda ağ dəni. Bu quşlar da quş qanadlı illər ömürdən gedir. İnsan zəhmət ilə kamala yetir. Bağında nərgizlər, lalələr bitir, tikanlar, qanqallar bitirmə oğlum. Səməd Vurğunun oğluna nəsihət şeirində quş qanadlı illər. Görürsünüz, saça dən gətirir. 19 yaşında artıq Könül xanım bu dərin mənaları avlayır. Bəli, mən bu şəkili çox bəyəndim. Gülnar xalq artistinin bacısı qızıdır. Könül xanımın davamçısıdır. Gülnar maşallah özü də ifaçıdır, gözəl ifaçıdır, gözəl səsi var. Elədir, amma hələ ki, biraz fasilədəyəm. Yəni, ailə həyatı... Xala kömək eləmir. Yox, əslən, xala həmişə mənə dəstəkdir. İlk öncə yəni, bu sənətə gəlməyəmə, musiqi ilə məşğul olmağım da elə birinci səbəbkarı, birinci, necə deyərlərə, müəlliməmdir. Mən onu bir çox verilişlərə də vurgulamışam, hər yerdə də deyirəm. Çox şükür ki, nə yaxşı ki, bizim ailəmizin elə başında həmişə Könül xaladır. Nəslim maliyyə naziriyəm də. Allah sevmir, sürəmək edə olur. Sağ olun. Nə yaxşı, bax, ləzzət də bizim üçün. Könül xanım, gözəl şirniyyatlar göndərib, sağ olsun, ləzzət, iradə xanım. Xeyirxahlıq etmək Könül Xasiyevanın peşəsinə çevrilib. Bu xanım gördüyü işlərdən sadəcə zövq alır. Çətinliklərə baxmayaraq, hər şeyin öhdəsindən gəlməyi bacarıb Könül xanım. Çəkdiyi əziyyətləri isə bəhrəsiz qalmayıb. Bunun da nəticəsi olaraq, 2002-ci ildə əməkdar artist, 12 ildən sonra isə xalq artisti adına layiq görülüb. Yeganə oğlu Kazım haqqında danışmaqdan doymur. Heyvanları sevməsindən tutmuş, sevimli məşğuliyyətlərinə qədər hər şeydən söhbət açır. Siz də gec ailə qurmusunuz yoxsa? Mən 39-da ailə qurmuşam, 39 yaşımda. Kazımı Allah mənə 40 yaşında mükafat göndər. Kazım harada deyək, gözümə dəymədi. Kazım eşitdi ki, çəkiliş var, qaçdı evdən. Yaxşı Kazım, yaxşı, sənin köhnə görüntülərindən verərəm mən. Dərsdə deyərdin, hə? Yox, dərsdən gəldi, getdi hazırdır. Əvvəllər idmana gedirdi, yadımdadır, idmanla məşğul. Gedir, gedir, genə də. Hansı idman növüydü? İdmanın bütün növlərinə gedir. Bir o var ki, o idman sahəsindən çıxmır. Məsələn, deyim ki, hansısa bir başqa bir peşəyə maraq göstərir, yox. Hərdən güləş deyir, hərdən futbol deyir, hərdən deyir ana, Kapayera deyir, dilim də tutmur adlarını. Hərdən nə deyir o vuruşma əlbəyaxa, nəsə ona bir cür adlar deyir, mən bilmirəm. Amma idmandan çıxmır. Maraqlı uşaqdır Könül xanım. Çünki mən bayaq evə girəndə gördüm ki, evdən bir səs gəlir. Hətta heyvanlara da, ev heyvanlara da marağı var, hə? Hə, heyvanları sevməyi əslində... Onun gözəl ürəyə sahib olması deməkdir. Mən çox alqışlayıram. Hə, bax, bir balaca iti də var. Sonra bülbülü var. Ay, nə yaxşı. Hə, Şəkidə rayonda bir dovşanı var. Heyvanları sevir. Sevir. Heyvanları sevən insan ürək, pis ürək ola bilməz. Zarafatlarından da qalmır Könül xanım. Bülbül qəfəsdə təkdir. Hə, çünki biri evdədir də mən. Mən də ciddi qulaq asıram. Neçənci sinifdə oxuyur Könül xanım? 4-cü sinifdə. 4-cü sinifdə. Heç zəifliyib yoxsa? Dərmanlar içir, dayı Təkin xanım. Dərmanlar... Bəlkə də elə quruluşu da elədiniz? Yox. Yox, yox. Mən də uşaq olanda arıq olmuşam. Bir elə... Dərmanlara, malicələrə başlayana qədər çox arıq uşaq idi. Dərmanlardan sonra şişdi uşaq. Amma Könül xanım, tamaşaçılarını, sizi sevənlər, bax sizi belə pozitiv, əhval ruhiyyəli, belə görməyə çox sevinirlər, eləcə də biz. Sağ olsunlar, mən bütün verilişlərimdə deyirəm, Xalqımızın qarşısında baş əyirəm, həqiqətən baş əyirəm.
yəni sözlə deyib keçmirəm, olmazdı. Niyə? Çünki mənim o ağır günlərimdə bütün xalqımız məni dualarında yaşatdı. 2000-ci il zəlzələsindən sonra ağır xəstəliyə düçar olan xalq artisti həmin dövrü ömrünün ən çətin vaxtı hesab edir. Müalicəsi üçün evlərini, maşınlarını satıb, ümidini Allaha bağlayan sənətkar bugün hər şey üçün şükür edir. Yoxam, necədir vəziyyət? El şənliklərinə gedirsinizmi artıq? Yəni, efirlərdə görürük sizi. Bilirik ki, Gönülxan bu yaxınlarda hamı sevinirik. Şəxsən mən də iştirak eləyəcəm. Möhtəşəm bir konsertə hazırlaşır. 3 il bundan öncəyə qədər hər il elə bilmirəm, həm elə bil, mən elə gəldi ki, mən hər il bir hesabat konserti qoymalıyam. Ona görə o deyirdi, vaxtı yetişmək vardı. Vaxtı yetişəndə darıxırdım, deyirdim, konsert qoyum, konsert qoyum. 3 il heç nə eləyə bilmədim. Daha xəstəlik ilacımızı kəsdi ana-bala. Kazım 6 ildir, mən də 17 ildir. Bu 3 ildə biraz çox oldu. Mən özüm ağırlaşdım deyə, Kazıma da biraz diqqət ayırə bilmədim. O yüzden, amma o günlərə heç qayıtmaq istəmirəm. Ya ömrümə Allah Taala heç ömrümdən hesab eləməsin, həm də fikrən. Söhbətlərdə adicə belə heç o günləri istəmirəm, hə, xatırlamaq istəmirəm. Heç valla uf da eləməmişəm. Ayaqlarım tutulanda da, əllərim tutulanda da, nitqim tutulanda da mən heç vaxt uf eləmədim. Heç vaxtdır. Bəlkə də ona görə elimiz, obamız mən çox istəyir. Həmişə şükrə durmuşam. Bu gün də şükrə dururam. Onda da şükrə dururdum. Gözüm görür, Kazımımı görürəm. Anam, atamı görürəm. Dedim, ay Allah, əlimi tutmuşsan, ayağımı, nitqimi. Gözüm də tuta bilərdim də, gözüm ki, görür, balamı görürəm. Spesifik dadı olan, içənlərə fərqli ləzzət bəxş edən və müxtəlif dərəcədə tünd rəngli çayları sevənlərə Final Pekoi, Final Besplend və Final Melody çayları təklif olunur. Biz hamımız bir-birimizdən zövq, istək, fikirlərimizə görə çox fərqlənirik. Amma bizi ortak nöqtədə birləşdirən bir mədəniyyət var ki, o da çay mədəniyyətidir. Final Pekoi xüsusi qaydada burulmuş orta yarpaq çayları özündə əks etdirməklə öz növbəsində al qırmızı rəngi və xoş yumşaq dadı ilə sevilir. Final Besplend qalın, gözəl və uzun sov halda burulmuş iri yarpaqlı və çiçəkli çayların qarşığıdır. Dəmlənmiş çayın rəngi tünd qırmızı, dadı dolğun və damaq qamaşdırıcı, ətri isə xoşdur. Final Melody çay damaq qamaşdırıcı, tünd dadlı, zərif buket ətirli, rəngi al-qırmızıdır. Çay Seylonun 100% təbii çayıdır. Ətirli və zərif ətirli çay sevənlərə Final Earl Grey və Final Super Tea çayları təklif olunur. Final Earl Grey, Seylonun F-boyu çaylarından hazırlanmışdı. Bu çayın özünə məxsus bergamot ətri, çaya xüsusi qeyri-adi xoş ətir və dad verir. Final Super Tea, zərif ilk 3 çay yarpağından istehsal olunmuş Seylonun F-boyu çiçəkli çaylarının qarşığıdır. Çayın rəngi intensivdir, həmçinin xoş dadlı və zərif bergamot ətrilidir. Final, hər zövqə uyğun çay. Xətai Estetik Klinikası peşəkar həkim personalı ilə öz sahəsində etimadları doğruldan və etibar qazanan klinikadır. Klinikada geniş profilli dermatovenerologiya, fizioterapiya, saç həkimi, plastik estetik rekonstruktiv cərrahiyyə, lazer və aparat kosmetologiyası, ümumi cərrahiyyə, damar cərrahiyyəsi, uşaq müayinə və müalicəsi, kardiologiya, nevrologiya və digər şöbələr xidmət göstərir. Xətai Estetik Klinikası – sağlamlığın və gözəlliyin ünvanı. Sənətdən getmək istəsə də, sevənləri onu bu yoldan çəkindiriblər. Deyir ki, məni bu xəstəlikdən sənətim və xalqım xilas etdi. Bəli,
İllər keçsə də, insanlar Könül Xasiyevanı, onun ifalarını unutmadılar. Və nəhayət, bu gün Könül xanım sənətinin zirvəsindədir. 3 il qapandım özümə. 3 il, son 1 ildə insanlar 2 il özümə qapandım. 2 il mən, demək olar 2 il yarım efirlərə çıxmadım. Bütün yadınızdadırsa siz də dəfələrlə zəng eləmişdiniz. Mən müxtəlif bəhanələr gətirirdim. Deyirdim, gah deyirdim rayondayam, gah deyirdim Azərbaycanda deyiləm, gah deyirdim başqa çəkilişdən belə-belə istəmirdim həmişəki kimi. 17 ildir belə. Deyirdim gənə malicə olunaram. Bu dəfə biraz ağır oldu. 2 il yarım heç kim bilmədi. Hətta mənim ölüm xəbərim çıxmışdı yadınızdadırsa, heç kimə cavab yazıb çatdırmaq mümkün deyildir. Günar, yəqin siz də çox pis oldunuz, yəni, bax, Könül xanımın bu ərəfəsində. Biz hər zaman istəyirik ki, onu səhnələrdə görə, bizim ən böyük arzumuzdur. Sağlam olsun, səhnələrdə olsun. Könül xala doğrudan da sözün əsr mənasında, yəni, sənətkardır. Bacınız yanınızda yaşayır, Könül xanım, yoxsa? Hə, buradadırlar. Bacılarım, qardaşlarım, atam, anam. Atanız, ananız da yaşayır da, hə? Anam. Bir bacım, bir də Kazım, bir də mən bu evdə yaşayırıq. Neçə evladsınız Könül xanım ailəsində? Biz 6 evlad olmuşuq. Bir bacımız vaxtsız xəstəlikdən dünyasını dəyişdi 39 yaşında. İndi sağ ol. Allah hər kəsin ölənlərə rəhmət, qalanına can sağlığı versin. 3 bacıyıq, 2 qardaşımdır. Amma mənəvi bacılarım, qardaşlarım çoxdur. Allah hamısını var eləsin. Xalq artistinin şeiri yazdığından isə yəqin ki, çoxlarının xəbəri var. Bu şeirlərdə nə isə bir niskil, nigarançılıq var. Tez-tez oğlu üçün də öz dili ilə desək, cızmaqaralar edir. Deyir ki, sadə, mənalı keçə ömür bu dünyada gərək. Mənasız boş şeirə yox. Sadə, mənalı keçə ömür bu dünyada gərək. Şöhrətə vurğun olub uymayasan adə gərək. Hər kəsin könlün alıb, qəlbini şad eləyəsən. Sadəlik bir yaraşıqdır. Olasan sadə gərək. Bu, Əli ağa Bakirin sözləridir. Çox gözəl sözlərdir. Elə biz oxuduğumuz qəzəlləri özümüzə, demək, misal çəkib yaşasaq, elə bəsimizdir. Arada özünüz də bir cızmaqara eləyirdiniz, şeirlər yazırdınız, kitabınız da var. Yazdınız heç bu müddəti nələrdə? Bu müddət ərzində Kazıma bir şeir yazmışam, xəstə vaxtımda. Anasız uşaqlar ürəksiz olur. Dözüb məşəqqətə, dözüb ağrıya, o baxmaz şirinə, baxmaz acıya. Dərdini söyləməz ana bacıya. Atasız uşaqlar ürəksiz olur. Ürəyi bir nazik telə bənziyər. Dərdi aşıb daşan selə bənziyər. Saralıb soluqmuş gülə bənziyər. Anasız uşaqlar ürəksiz olar. Qəlbləri fitnəsiz, kələksiz olar. Bəzən bu dünya da gərəksiz olar. Ev tikər, bir yanı dirəksiz olar. Anasız uşaqlar ürəksiz olur. Bəzən də anasız uşaqlar gərəksiz olur. Allah sizə can sağlığı versin. Siz Kazıma da lazımsınız, xalqımıza da lazımsınız. Qonaqları Cabir Abdullayev və Pünhan İsmayıllı onun sənətdə dəyər verdiyi insanlardır. İllərdir səhnəni paylaşan sənətkarlar həm də ürək dostlarıdır. Pərvanə tək çox dolandım başına. Səcdə qıldım torpağına, daşına. Təslim oldum qəminə, göz yaşına. Çox yalvardım, heç vecin almadı. Dünya mən istəyən dünya olmadı. Mehdinə eytimar görmədi səndə. Allah bak, gülmək olubdur peşan. Bağlarda bəzən
sənsə öz yerində qalırsan. Burada bu şey balların balını eşitmək lazımdır. Əyilmədim nə altına, nə zərə. Çalışdım, vuruşdum, battım qan tərə. Ömrümdən pay verdim nanəciblərə. Milyonlar qazandım, mənə qalmadı. Dünya mən istəyəndim, yormadı. İstədim sevinci sevincə qatam. Hər bulaq başında bir tonqal çatam. Mahələhli etdi çoxları atam. Yaxından tanıdım doğmanı, yadı. Dünya mən istəyən dünya olmadı. Dünya mən istəyən dünya olmadı. Sırrını verme, demişler ki yalan dünyadır bu. Cahile nadana, öz meylin salan dünyadır bu. Rəhmi olmaz zəhridəy, ruzi əzəldən kimsəyəy. Əhli yer min alimi, canı qalan dünya buyur. Görsə bir şiir ilə bildir, gül dəyişmər hadir. Başımızdan tez bizim, işe çalan dünya. Mən bugün daram, sabah yoxam, bunun inkarı yox. Mən bugün daram, sabah yoxam, bunun inkarı yox. Qara geyməz heç kimə, bir dərd olan dünyadır bu. Azad dünya yenə şairlərə hörmət qılır, öz sözü ilə maili yada salan dünya. Ballar da dayanıb burada. Dedim gələsən nə deyəcəm? Bal Cabir. Aha. Bal Cabir, Bal Cabir. Gəncədə toydaydım, üzr istəyirəm uşaqlardan. Gəncədə toydaydım, Cabir də oxudu, gəldi, oturdu. Nətər getmişəmsə daha fikirə. Birdən belə baxdım, gördüm bal stolda. Pınan da oradaydı, Pınan o yadında. Bir də gördüm stolda bal, götürdüm balı. Getdim, dedim Cabir, bəri dur, hələ xəbər yoxdur nə, şəkil çəkin, etdim, gəl bizi çək. Balı tutdum. Balı da tutmuşam belə, dedim, çək balınla balı çək. Mənim bal sənətkarım, xoş gəlmişsin. Spesifik dadı olan, içənlərə fərqli ləzzət bəxş edən və müxtəlif dərəcədə tünd rəngli çayları sevənlərə Final Pekoi, Final Best Blend və Final Melody çayları təklif olunur. Biz hamımız bir-birimizdən zövq, istək, fikirlərimizə görə çox fərqlənirik. Amma bizi ortak nöqtədə birləşdirən bir mədəniyyət var ki, o da çay mədəniyyətidir. Final Pekoi, xüsusi qaydada burulmuş orta yarpaq çayları özündə əks etdirməklə öz növbəsində al-qırmızı rəngi və xoş yumşaq dadı ilə sevilir. Final Best Blend, qalın, gözəl və uzun sov halda burulmuş, iri yarpaqlı və çiçəkli çayların qarşığıdır. Dəmlənmiş çayın rəngi tünd qırmızı, dadı dolğun və damaq qamaşdırıcı, ətri isə xoşdur. Final Melody, çay damaq qamaşdırıcı, tünd dadlı, zərif buket ətirli, rəngi al-qırmızıdır. Çay Seylonun 100% təbii çayıdır. Ətirli və zərif ətirli çay sevənlərə Final Earl Grey və Final Super Tea çayları təklif olunur.
Original Earl Grey Ceylon'un F-Boyo çaylarından hazırlanmışdı. Bu çayın özünə məxsus bergamot ətri çaya xüsusi qeyri-adi xoş ətir və dad verir. Final Super Tea zərif ilk 3 çay yarpağından istehsal olunmuş Ceylon'un F-Boyo çiçəkli çaylarının qarışığıdır. Çayın rəngi intensivdir. Həmçinin xoş dadlı və zərif bergamot ətrilidir. Final hər zövqə uyğun çay. Xətai Estetik Klinikası peşəkar həkim personalı ilə öz sahəsində etimadları doğruldan və etibar qazanan klinikadır. Klinikada geniş profilli dermatovenerologiya, fizioterapiya, saç həkimi, plastik estetik rekonstruktiv cərrahiyyə, lazer və aparat kosmetologiyası, ümumi cərrahiyyə, damar cərrahiyyəsi, uşaq müayinə və müalicəsi, kardiologiya, nevrologiya və digər şöbələr xidmət göstərir. Xətai Estetik Klinikası sağlamlığın və gözəlliyin ünvanı. Yoxam, nə gözəl, burada oğlunuz üçün yəqin siz yazmışsınız o şeiri, hə? Hə, mən Kazıma yazmışsınız. Kazım anadan olanda yazmışdım o şeiri. Onun şeirin axırıncı bəndidir. Noyabrın 17-sində ad günüydü. Elə Kazım o 4 misrada olan sözləri özünə örnək götürsə, bəsidir. Uca tut adını qohumun yadın. Hər yerdə hörmətlə çəkilsin adın. Mən belə doğuldum, belə yaşadım. Sən də insan kimi insan ol, oğlum. Anadan xatirə. İnşallah martın 16-sı elə Könül xanımı sevənlər, təbii ki, 100% mən əminəm ki, Heydər Əliyev adına sarayda elə Könül xanımı görüşünə gələcəklər. Neçə gündür konsert? Bir gündür, bir gün. Hə. 17-si... Mən inanmıram ki, saraya yerləşsin siz sevənlər. Mən balıq bürcüyəm, 17, martın 17-si doğulmuşam. Ad günüdür. Ad günüdür, 50 yaşdır. Deyirəm, nə yaxşı ki, Könül xanım, belə dostlarınız var. Pünhan müəllim kimi, Cabir müəllim kimi hər zaman elə yanınızda oldular. Xoş gördük sizi də. Xoş gördük Atəşin xanım. Əvvəla sizin televiziya, Xəzər televiziyasına və sizin komandanıza təşəkkürümü bildirirəm ki, doğrudan da həmişə sənət adamlarını yada salırsınız, xalqımızla ünsiyyət yaradırsınız. Yəni, çox sağ olun, mən minnətdaram. Təbii ki, bu günlərim Könül xanımın evindəyik. Siz də ilk dəfəsiz də yəqin qonaq, hə? Amma Könül xanımın həmişə mən uğurları ilə həmişə çox sevinmişəm. Çünki ona görə ki, Könül xanımın həm sənəti, həm özü, həm onun ürəyi. Yəni, həqiqətən belə ifaçını sadəcə sevmək lazımdır və ona həmişə dəstək olmaq lazımdır, onun yanında olmaq lazımdır. Şükür Allaha ki, Könül xanım bu günlərim evində bax oturub bizlərlə. Mən keçən dəfə də görüşəndə o qədər şad oldum. Şükür Allaha yaxşıdır. Allah onu gözəl balasın, xoşbəxt eləsin. Və sağ olsun, var olsun bizim dövlətimizin başçısı ki, bax Könül xanıma belə qiymət veriblər, belə nətər dərlər, yaşamaq üçün belə ev veriblər. Mən bir sənət adamı kimi onu deyə bilərəm ki, həqiqətən sağ olsunlar. Böyük sənətkarların ifaları ilə onlar kövrəldilər, bizi də kövrətdilər. Amma bu niskilli ifaların sədaları altında qəribədir ki, həm də istirahət etmiş olduq. Şükür hər ötən axşama, hər gələn sabaha şükür. Şükür çiynimdə başıma, başında papağa şükür. Qapım döyülür deyəsən, cəllat mısan, əcəl misən, hər kimsənsə xoş gəlmisən, hər gələn qonağa şükür. Buyur, boynumu baldala, geçsəm də torpaq altına, yenə də lənət şeytana, yenə də Allaha şükür. Bax, deyəm, ne qədər. Thank you.
Sevirəm mən səni canan, gülürən an qədəri. Sevirəm mən səni canan, gülürən an qədəri. Göynətdin yaman, bəndə axar çeşmə, zildə sel oldu. Şaqraq zəngulələr ahdı, həğandı, səni dinlədikcə hissim oyandı. Oh, tutdu sinəmdə, atəşə yandı, naləli qəlbimdə ağlar dil oldu. Səsin ilahidən bir paydı sənə. Cavid, elə oxu batıyaq qəlbim. Bizi aparırsan sonsuz aləmə, kəmanda bir nalə, parda. Hey aləminin qanadlarında Həyalar əminin qanadlarında Uçdu uzaqlara getdi gəncliyim Bal kimi dadından Doymamış biləy Taz olub gözümdən itdi gəncliyim Meyvəsi yey Dərməmiş barı Tozlu peymanını yodu zilqarı Yaqdırıb başıma dağların qarı Bir göz qırpımında İtti gəncliyi Sevgiyə hörmüşdü məni
hörmüşdün məni, mən elə bilmişdim, sevmişdim məni. Sən demə, yuxuya bilmişdim məni, onda yayıldım ki, getdi gənclik. Ay, çox sağ olun, təşəkkür edirəm. Mən istəyirəm elə bir yerdə Gülnarı da dinləyək, olar? Neylersen, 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 neylersen.
neylərsən, neylərsən. Getdin bilinmədiyə, məkanın yeriyə, həsrətin qəlbində isaldı dəriyən. Qaldım ümidinə, xatirələriyən, hicrayan çəkmələri çağlar könlüm. Təkacı yəsrətin bir xəyal kimi, elə hey, boylanı bağlar könlümdə, ay əman, ay arman. Neylərsən, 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 ah neylərsən, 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 neylərsən. Çox sağ ol, Gülnar. Sənətkarımız Zeynəb Xanlarovanın repertuarındandır. Allah Zeynəb xanıma uzun ömür, can sağlığı versin. Buradan hamımız salamlayırıq böyük sənətkarımızı. Sonda ancaq inşallah arzu eləyirəm ki, birinci növbədə bir vətəndaş olaraq Qarabağımıza gedək inşallah. Ən gözəl nəğmələrimizi Qarabağımıza ifa eləyək. Sonra da xalqımıza ancaq əmin amanlı, ruh yüksəkliyi, bol ruzi bərəkət və sağlıqlı uzun ömür arzulayıram. Və nə söz verirsiniz? Mən söz verirəm ki, 16-sı Heydər Əliyev adına Respublika sarayındayam. Hamı gəlsin olun. İnşallah. Biz orada olacaq mütləq. Haqqın ismətinə qayıl olmuşam. Sənətin sehrinə mail olmuşam. Min şükür, hər şeyə nail olmuşam. Bunun üçün ay ellər sizə borcluyam. Biz hamımız, bax bu elə, obaya xalqa borcluyam. Çox sağ olun, dəyərli sənətkarlarımız. Bəli, dəyərli tamaşaçılarımız. Bugün də sizə, sizin sevdiyiniz bir sənətkarın evindən salam dedik. Təbii ki, sənətkarlarla bir yerdə növbət dəfə evdəkilərə salam verilişi sizi kimin evindən salamlayacaq, hansı evin qonağı olacaq, bax bunu bizi izləyib biləcəyiz. Sağ olun. Bugün sevimli sənətkarın illərdir arzusunda olduğu evində olduq. Çoxu onun səsinin vurğunudur, Könül xanım isə insanların vurğunudur. Gözlərinə baxanda hiss olunur ki, Könül Xasiyevanın ürəyində qəribə bir narahatlıq var. Müsahibələrinin birində deyib ki, inanmıram çox yaşayım, oğlumdan yaman yaranam, elə qorxuram ki bir şey ola. Könül xanım, siz çox yaşayacaqsınız, çünki siz həm də ürəklərdə yaşayacaqsınız. Gəlməyin çətin, qayıtmayın.